Mənim sənin oxumağından heç xoşum gəlmir. Xoşum gəlmir də qardaş, mən sənə qulaq asmıram. Qulaq asmırsan, qulaq asma. Niyə sıxmaq istəyirsən? Sana deyirəm ki, qulaq asmıram da mən. Əlini niyə sıxırsan ki mənim üstümə? Neyinim də gəlim səni sıxır. Qardaş, mən sənə qulaq asmıram. Qulaq asmırsansa duraq çıx gedir. Yox qardaş, burada nə var? Qulaq asmırsan burada. Ay, niyə səbirləşirsən? Mən sənə qulaq asmıram. Qulaq asmırsan danışmır. Ha, sən dava dava bax. Fəlidən doğru xəbər. Şənbə günü saat 20-də Xəzərdə.